многое количество людей, которые бежали с этих регионов, Ирпинь, Буча. İrpin'den, Buça'dan ve Kherson'dan kaçan birçok insana burada kabul ettik. İnsanların geceleceği gerekler teşkil ettik. Yedirdik, giyindirdik, bazılarını harice gönderdik, bazılarını ise ev aktarıp taptık. Rusya'nın Ukrayna'da geniş miqyaslı muharebe başlamasından sonra ülke vatandaşları iki kategoriye bölündü. Bir kısım Ukraynalı eline silah alarak vatanın müdafiyesinde dayanır, diğer insanlar arka cephede çalışarak onlara destek olarak yardımlar edir. Hazırda Ukrayna'nın bütün şehirlerinde ön cephede olanlar için yardımlar teşkil edilir. Bu işe sıravi insanlarla yanaşı iş adamları, deputatlar, müəllimler, həkimler vs. statuslu peş adamları daxildir. Çernovtsi şehir Ukrayna'nın təhlükəsiz bölgesi sayılsa da, bura arxa cəbhənin ən öncüllərindən hesab edilir. Şəhərə ölkənin təhlükəli zonlarından xeyli sayda qaçqın təşrif buyurub. Burada yaşayan aktiv insanlar həm onlara, həm də ön cəbhəyə yardımlar edir. Çernovtsi şehir deputatı Yana Brus müharibənin ilk günlərindən arxa cəbhədə fəaliyyət göstərən qəhrəmanlardandır. Yana Brus və dostları daim qaynaq nöqtələrdə olub hərbçilərə lazım olanları yerindəcə onlara çatdırır. Brus bizimlə söhbətində bunları bildirir. От маленьких сумм и до очень больших. И соседям, которых, потому что сегодня... Qonşulara yardım üçün hər məbləğdə yardımlar yığırdıq. Çünki bugün hər binada müharibədə olan ən azı 2-3 adam var. Dərmanlardan tutmuş dronlara qədər istədikləri hər şey üçün. Biz çox tez pul toplamağa çalışırıq və köçürmələri almağa və onları şəxsən çatdırmağa kömək edirik. Либо даже отвезти лично. Digər həmsöhbətimiz Piotr Skareka inşaat sahəsində çalışdığını qeyd edərək ilk günlərdən cəhbədə olanlara könüllü olaraq yardım etdiklərini bildirir. Первые сразу где-то в марте мы в первый раз поехали были в Буча и Ирпин. Oraya ilk defa Mart ayında getdik. Buça ve İrpin'de olduk. Oranı təmizlədikdən sonra biz dərhal ora getdik. Lakin bu çox emosional idi. Çünki orada Ukrayna xalqına qarşı qeyri-insani münasibətə haqq qazandıracaq heç bir şey yoxdur. Оно не оправдано ничем. Sonda həm söhbətlərim yaxın günlərdə Çernovtsi şəhərində telemarafon keçirib yığılan vəsaiti Baxmut də həlak olan Ukrayna hərbiçilərinin ailələrinə təqdim edəcəklərini bildirirlər. Çernovtsi şəhərindən İdraş Cəmalbəyli, Amerikanın səsi üçün.